Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Ve lamma belagha eşuddehu ve istava ateynahu hukmen ve ilma. Ve kezalike neczil muhsinin. Ayda Allah Teala beyan edir ki, ve lamma belagha eşuddehu ve istava. Elə ki, Hazreti Musa kuvvetlendi, gücləndi ve cismani ve ruhi, mənəvi baxımından möhkəmləndi. Ateynahu hukmen və ilma. Biz ona hökm və elm inayət elədik. Və kəzalikə nəczil muhsinin. Və biz bu cürnə yaxşı insanları, yaxşılığı eləyənləri biz bu cürnə mükafatlandırırıq. Ayədə Allah Teala ki, bəyan eləyir, biz ona hökm və elm mərhəmət elədik. Bu, əlbəttə, nübuvvət məqamı deyil. Nübuvvətə Həzrət Musanın çatmasına hələ çox qalı fasilə, olduqca hələ çoxdur. Hökümdən məqsəd, yəni insanda başa düşüb dərk eləmə qabiliyyəti, həqiqətləri olduğu kimi dəqiq başa düşüb, fəhm eləyib, idrak eləmə qabiliyyəti və düzgün qəzavət eləmək qabiliyyətini biz ona inayət elədi və dalıcan deyir ki, və elm və həmçinin agahlıq, məlumat, elmi mənası, yəni agah olmaq, bilikli olmaq və biz ona agahlıq da, elm də və məlumat da inayət elədi. Əşuddəhu və istəva, o yetkinlik yaşı ki, insan gəlib yetişir, ərəblər ona əşud bəyan edir, yəni əşudla onu ifadə edirlər. Bəziləri bəyan edir ki, əşudlə istəvanın fərqləri bundadır. Biri mənəvi və ağlı düşüncə baxımından kamilləşir və o yetkinlik yaşına gəlib çatır. Digəri isə cismani baxımından. Allah Teala bəyan edir ki, Həzrəti Musa ki, həm cismani və həm düşüncə və ağıl baxımından Həzrəti Musa özü öz əyağı üstə diyanı bildikdən sonra özü-özünü yaxçı və yamanını düşünüb, başa düşüb dərk eləyəndən sonra biz ona hikmət və elm inayət elədik. Dəqiq, düz idrak eləmə qabiliyyətini verdik ki, o düz baxa və düzgün hökm çıxarda bilə və kəzalikə nəczil muhsinin ki, biz bütün ehsan eləyən, yaxçılıq eləyənləri bu cürlə mükafatlandırırıq. Diqqət olunmalı bu ayədə ki, bizim üçün mesaj ola bilər. O da budur ki, Allah Teala'nın rəhməti, mərhəmətini nazil olması üçün insanda zəmin lazımdır. İnsanda gərək o qabiliyyət, ləyaqət ola və o ləyaqəti subut eləyə, o zəmini öz mənəviyyatında, öz həyatında hazırlayandan sonradır ki, insan eləyə bilər Allah Teala'nın lütfindən, Allah Teala'nın mərhəmətindən istifadə eləyə. Ayədə Allah Teala buyurdu ki, ləmma bələğə. Elə ki, bu həddə gəldi çatdı. Mənəvi və cismani gücə malik oldu və o ləyaqəti əldə elədi. O həddə çatandan sonra biz ona hikmət inayət elədi, lütf və mərhəmət elədi. Yəni, nə qədər ki, o qabiliyyət, o zəmin yox idi, o güc, o istedad yox idi, hikmət və elm inayət olunmamış. Amma elə ki, bunda o zəmin yarandı və bu, o zəminin o ləyaqətini göstərdi, subut elədi ki, həqiqətən də layiqdir. Allah Teala bəyan edir ki, biz ona hikmət və elm inayət elədik. Həqiqətən də bu çox olduqca diqqət olunmalıdır ki, insan çalışmalıdır, zəhmət çəkməlidir. Yəni, bu təkcə Həzrəti Musaya adiyyəti yoxdur ki, Həzrəti Musa idi, odur ki, Allah Teala ona inayət elədi, yox. Və kəzalikə nəczil muhsindir. Bu bizim qanunumuzdur ki, biz hər bir yaxşılıq eləyənə bu cürlə mükafatlandırırıq. Bu cürlə mükafatlandırırıq. Təkcə Musanın da hər bir insanda bu istedad olsa, bu qabiliyyət, ləyaqət olsa, bu istiqamətdə çalışsa, biz ona lütfi mərhəmətimizə inayət eləyəcəyik. Ümumidir, qanun təkcə Musaya məxsusdur ki, məlumdur ki, Həzrəti Musa da bu müddətdə ki, Firavunun sarayında qalıb, Firavunun sarayında qalması, Firavunun sarayının abu həvası onu özündə həzm eləmədi, həzm eləyə bilmədi. Yəni, Musa öz paçlığını, öz nəcabətini Firavunun yanında yaşadığı müddətdə də qoruyub saxlaya bildi.
o ləyaqət əldən gedmədi. Fironun evində yaşayasan, Fironun sarayında yaşayasan, bu mümkündür deməli. Bu mümkündür ki, insan özünü qoruyub saxlayan napaklıqlardan. Başqa ayədə Allah Taala deyir ki, vəlləzini cahadu fina lənəhdiyənəhum subulana. Hər kim bizim yolumuzda mücahidət eləyə, çalışa, zəhmət çək, lənəhdiyənəhum subul. Biz onu öz yolumuza hidayət eləmişik. Böyük təkidlə Allah Taala bunu digər bir ayədə vədə verib. Deyir, hər kim bizim yolumuzda çalışa, zəhmət çəkə və israqlı ola, lənəhdiyənəhum. Mütləq və mütləqdir ki, biz onu hidayət edəcəyik. Biz onu düz yola yönəldəcəyik və öz yolumuzda onu sabit qədəm edəcəyik. İnnallaha məəl muhsinin. Həqiqətən də Allah Taala yaxşılıq eləyənlərlədir. Harada yaxşılıq eləyən vardırsa, mən də onu inanam. Mən Allah da onun yanındayam. Həmişə yaxşılıq eləyən insanların yanındayam. Odur ki, bu ayə çox diqqət olunmalı bir mesajdır. Bu məsələdə fikrimizdən yayınmamalıdır ki, Allah Taala mükafatlandırıb və vədə verib ki, yaxşı insanları biz mükafatlandırırıq və bu mükafat qiyamata məxsusdur ki, ancaq elə qiyamatdır. Yox, elə bu dünyada. Həzrəti Musanı Allah Taala bu dünyada mükafatlandırdı. Onun o yaxşılığının, əməlinin mükafatını qiyamata saxlamadı. İndi qiyamatda nə verəcək, nə vədə verib, o öz yerində. Amma nağd eləyib Allah Taala. Və bu da diqqət olunmalı məsələdir ki, Allah Taala ilk növbədə hikmət, sonra dalıcan elmi bəyan eləyir. Ola bilsin, bu məsələyə işarə eləyir Allah Taala ki, insan mümkündür bəzi halda bir yığım məlumat əldə eləyə bilsin. Müəyyən məlumatlar elm əldə eləyə bilsin. Amma idrak eləmək, düzgün idrak eləmək məqamını gedib çata bilməyə. Savadı var, məlumat var, agahlıq var, amma gəl onu düzgün sən hökm çıxartasan, bu mümkündür, olmaya. Amma hikmətdə isə, hikmətdə deyir, hikmət düzgün idrak eləyib və düzgün qərar çıxartmaq qabiliyyətidir. Və bu ayədə də Allah Taala ilk növbədə deyir, biz Musayı hikmət verdi. Yəni, dərk eləmə qabiliyyəti, düzgün başa düşüb dərk eləmə qabiliyyəti, onun dalı icən deyir və elm və məlumat da verdi, agahlıq da verdi. Əgər bu iki dənə yanbayan olsa, hikmət və elm yanbayan olanda, o halda odur ki, insan düzgün bəhrələnə bilər. O halda odur ki, insan düzgün dünyada qədəm götürür və düzgün nəticə ala bilər. Ki Allah Taaladan istəyir Allah. Bizə Əhl-i Beyt əleyhimu salatu və salamın və Qur'an-ı marifindən uzaq salmasın inşallah.